Bugün ekoaksiyanın 40-cı günüdür və həm də bugün qanlı 20 yanvar faciəsindən 33 il keçir. Həmin dövrdə Azərbaycan xalqı həmrəy olaraq öz müstəqilliyini qazandı və o həmrəliyi davam etdirərək işğal olan torpaqlarını azad etdi. Dəmir yumruq düşmənə öz gücünü göstərdi. Bugün də həmrəy, bugün də birik. Bugün erməni vəhşiliyinə, təbiətin talanmasına yox deyirik. Və yəqin ki, siz də ekranlarda görürsünüz ki, Xankəndi demək olar ki, buludların arasında gizlənib və öz eniş dövrünü yaşayır. Bizlər isə onu dirçəltmək üçün yenə də birik. Və bu birlik Azərbaycan xalqın üçün hər zaman yaşayacaq. Ekoaksiya iştirakçıları isə əlbəttə ki, təbiətin sökülməsinə, təbiətin dağılmasına və təbiətin məhv edilməsinə yox deyir. Bugün Şuşada saat 12-də həm də bir dəqiqəlik sükut olacaq. Bizdən hələ ki bu qədər. Qarşıdakı saatda Şuşada nələrin baş verəcəyini öyrənmək istəyirsinizsə, əlbəttə ki, Real televiziyasını izləyin.